Salam əziz və dəyərli müştərilər, bugün sizə bir-birindən gözəl, ucuz qiymətə ikinci əl zinət əşyaları gətirmişik. Hər birini sizə təqdim eləmək istəyirəm. Başlayaq şir komplektimizdən. 9.13 qramdır, 585 türk qızılı. Qramı 145 manat. 7.58 sırğa Louis Vuitton. Qramı 145 manat. Belə bir böcək komplektimiz var. 6.76 qram 585 türk qızılı, qramı 145 manat. Yəni bu qiymətləri siz heç harda tapa bilməzsiniz. Temboli, yəni türk qızılını. Belə bir sırğamız var. Qramı 145 manat. Daha bir bənzər sırğamız. Qramı 145 manat. Yəni 145 manat çox münasib aşağı qiymətdir. Bir dənə diamond üzüyümüz var. Qramı 145 manat. Sonra bir dənə belə gözəl türkün komplekti var. Sepi və klon ilə bir yerdə. Sep və klon bitişikdir. 16.18 qram, qramı 145 manatdan. Bir dənə belə Divas modelimiz var, yaşıl malahit qaşlı. 8.8 qram. Qramı 135 manatdan, yəni lom qiymətindən də aşağı. Yenə belə ikicaların rəngi olan türkün yenə üzüyü 3.07, qramı 145 manat. Daha bir belə qəribə bir üzüyümüz var. Qeyri-adi 5.7 qram, qramı 145 manat. Sonda isə iki dənə komplektimiz var. 583 əyardadır. Brilyantdan seçilmir. Halbuki yəni bunun qaşları fiyanitdir. Qramı 142 manatdan. Çox gözəldir. Yəni 142 manat əla qiymətdir. Sonda isə Rusun bir dənə belə qırmızı qaşlı sırğası var. Bunun qaşı çıxılıb verilir. 2.93 qramdır. 0.4 qaş çıxırıq. Qramını 142 manata veririk. Yəni tələsin, bu mallar məhdud saydadır və tezliklə hər biri satılacaq. Bu qiymətə heç bir yerdə tapa bilməzsiniz.